Bugünə olan statistikaya görə koronavirus əleyhinə Azərbaycanda 1 milyondan artıq şəxs vətəndaşımız artıq peyvənd vurdurub. Bu barədə təfərrüatları ilə baş infeksionist Təyyar Eyvazov danışacaq. Təyyar müəllim, xoş gördük sizin. Xoş gördük. Təyyar müəllim, hazırda ölkədə koronavirus əleyhinə sürətli şəkildə vaksinasiya prosesi həyata keçirilir. Ancaq bununla yanaşı gündəlik olaraq da yoluxma sayında statistikaya baxsaq, 2000-dən çox artıq yoluxma sayı qeydə alınır və paralel olaraq da ölüm sayıları da çoxalır. Bəs bunu necə izah etmək olar? Bilirsiniz, infeksiya qarşı effektiv bir vasitə yoxdur. Yəni, daha doğrusu, virusun antiviral bir preparatımız yoxdur. Belə bir situasiyada vaksinasiya təbii ki, önəmlidir. Ancaq yadda saxlamaq lazımdır ki, vaksinasiya o vaxt effektiv olacaq ki, o, əhalinin böyük əksəriyyətini əhatə eləsin. Ümumiyyət Səhiyyət Təşkilatı ümumiyyətlə belə bir rəqəmi açıqlamır. Sadəcə olaraq, ayrı-ayrı mütəxəssislər, yəni, o infeksiyanın yayılma sürətini əsas götürərək, əhalinin əvvəllər 60-70%-ni, indiki o Britaniya ştamı artıq peyda olmuşdur, hansı ki yoxluluq sürəti daha yüksəkdir. Belə olan halda əhalinin 80%-nin immunlaşdıqdan sonra və onlarda immun cavab formalaşdıqdan sonra bu effekti biz görə bilərik. İndi baxın, əgər Azərbaycanda təxminən 16 milyonla qədər peyvənd aparılmalıdır. Yəni, bir şəxsin iki dəfə peyvənd olunmasını yəni, əsas götürsək, yəni 80%-in peyvəndlənməsinin üçün 16 milyon peyvənd aparılmalıdır. Və siz dediniz ki, bu 1 milyondan bir qədər artıqdır. Yəni, bu təxminən, indi biz orada statistik göstərilir ki, nə qədər insan iki dəfə, nə qədər insan bir dəfə peyvənd almışdır. Yəni, ortalama deyək ki, 500 mindən artıq yəni, insan əhatə edir. Yəni, bu hələ yetərli deyil. Yəni, özünüz hesablaya bilərsiniz ki, bu əhalinin hansı bir hissəsidir. Amma vaxt keçdikcə təbii ki, bu proses daha sürətlə aparılır. Yəni, biz ilk günlərlə müqayisədə görürük ki, peyvənd olunanların sayında da müəyyən qədər, gündəlik sayında artım var. Yəqin ki, bu əhali arasında aparılan o maariflənmə işinin nəticəsidir ki, insanlar artıq etibar edərək buna belə deyək ki, könüllü olaraq qoşulurlar bu məsələyə. Amma yenə də qeyd etmək istəyirəm ki, bu məsələ, yəni peyvəndin infeksiyon prosesi, tormozlanması, yəni bir əngəl törətməsi yalnız böyük kütlənin, dediyimiz qədər kütlənin artıq iki dəfə deməli, peyvənd olunmasından sonra baş verə bilər. Yəni hələlik biz buna çatmamışıq, ona görə də yeganə vasitə bizim pandemiyanın əvvəllərindən dediyimiz standart, yəni ki, sadə qoruma vasitələridir. Bəs ölüm sayıları niyə bu qədər artıq? Bilirsiniz, bizdə son belə deyək ki, ayda bəyan olundu ki, Britaniya ştamı var. Bəli. Amma bu Britaniya ştamının xüsusiyyətləri yəni ondan ibarətdir ki, o daha tez yayılır. Yəni, bir yoluxmuş insan daha çox insanı belə deyək ki, yoluxdura bilir. Belə olan halda aydın məsələdir ki, yoluxma hallarının sayının artması ümumilikdə proporsional olaraq ağır xəstələrin də sayının artmasına gətirib çıxartmışdır. Çünki biz bilirik ki, statistikaya görə bu təxminən 5 xəstədən birində ağır forma gedir və onların da müəyyən hissəsində kritik vəziyyət yaranır. Yəni, bir tərəfdən bunu demək olar və siz deyərsiniz ki, bəli, statistikaya görə rəqəmlər hələ dekabrdakı rəqəmlərə gəlib çatmayıb. Burada da müəyyən məsələlər var ki, yəni insanlar nə qədər müraciət edirlər, yəni bu hallar olanda. Çünki ailədə bir nəfər xəstələnirsə və təsdiqlənirsə belə, digər ailə üzvləri də xəstələnə bilər, amma bunlar müraciət edirlərmi? Yəni bu statistikadan da yayılma, yəni bu yoluxmadan da müəyyən qədər yayılma halları, yəni o rəsmiyyətə düşmək hallarında mümkündür. Bunu biz hesab edirik. Ayrı-ayrı ölkələrdə ümumiyyətlə koronavirus infeksiyasının müxtəlif mutasiyaları zamanı xəstəliyin daha ağır keçməsi haqqında, ölüm hallarının artması haqqında məlumatlar gəlir. Məsələn, belə məlumatlar ən çox bizə Türkiyədən gəlir. Yəni, bunu da biz nəzərə almaya bilərik, amma bunun sübutu olmalıdır. Yəni, bunun üçün xüsusi tədqiqatlar aparılmalıdır. Mənə də gəlir ki, bu faktı bir qırağa qoysaq, bizdə əsas məsələ insanların daha çox evdə müalicə olunaraq ağırlaşmış halda stasionara daxil olmasıdır. Çünki yenə qeyd etmək istəyirəm ki, bu infeksiyanın məkirliyi ondan ibarətdir ki, böyük əksəriyyət hallarda yüngül keçir. Və insan ətrafında olan xəstələnmiş, yoluxmuş xəstələnmiş insanlara baxanda düşünür ki,
O da yüngül kesiləcəkdir. Yəni o ağır hallar buna aid deyil. Amma yenə qeyd edilməsə heç kim bundan sığortalanmayıb. Hər bir insan bunu yüngül də keçirə bilər, ağır da keçirə bilər. Düzdür, burada ağırlaşdırıcı hallar var, yəni yaş, insanın yaşıdır, yanaşı xəstəklər olmasıdır. Amma hətta bunlar olmasa da belə, yenə də ağır keçirmək mümkündür. Və bəzən bu gedikdirmələr, yəni evdə malıca eləyərək artıq fəsadlaşmaların olması və vaxtında bu fəsadlaşmalara belə deyək ki, təcili yanaşmamaq və xəstəni vaxtında xəstəxanaya göndərməmək artıq stasionarda da olan işin effektivliyini azaldacaqdır və təbii ki, ölüm hallarının sayının artmasına bu kömək göstərəcək. Yəni soyuq dəymə kimi yanaşırıq da, üstünə düşmürük. Xəstəxanaya müraciət etməliyik yəni ilk olaraq. Yox, söhbət ondan gedir ki, istənilən halda xəstənin vəziyyəti xəstənin başlanğıcında belə deyək, yüngül ola bilər, orta ağır ola bilər, amma gedişatda bu ağırlaşa bilər. Və burada həkim mütəxəssisin əsas işi ondan ibarətdir ki, dinamik izləsin bu xəstəni. Əgər doğrudan da nəsə bir həyəcan belə deyək ki, halı varsa, onda xəstəni vaxtında həmin o fəsadların baş verməsini və baş vermə ehtimalını düzgün qiymətləndirərək xəstəni vaxtında göndərə bilsin stasionara. Bu olunmursa, yəni iş işdən keçirsə, artıq ağciyərlərin böyük bir hissəsi belə deyək ki, zədələnirsə, təbii ki, stasionar şəraitində də bunu müalicə eləmək çətindir. Bax, bu düzgün müalicə olunmamaq, düzgün yanaşmamaq və bunların içərisində xəstələrin özlərinin də stasionara getməkdən belə negatif münasibəti. Yəni, nəyəsə görə əhali ümumiyyətlə bizdə xəstəklərə qarşı münasibət belədir. Yəni, bu təkcə bu infeksiya ərəfəsində deyil. İnsanlar xəstəxanaya getmək istəmirlər. Evdə komfort şəraitindən belə deyək ki, müalicə almaq istəyirlər. Yəni, bu da bəzi hallarda özünü doğrultmur da. Yəni, xəstə ağırlaşır və fəsadlaşır və beləliklə xəstəxanada da buna nəsə etmək artıq gec olur və ya da mümkün olmur. Amma yenə qeyd etmək istəyirəm ki, əgər ağırlaşmaların sayı çox olsa idi, onda yəni ki, insanların düşüncəsi də başqa cür olardı. O xəstələnən kimi xəstəxanaya can atardı. Amma böyük əksəriyyət bunu yüngül keçirdi, bəlkə də ayaqlıqla keçirdir və insan arxayınlaşır ki, elə məndə də o cür keçəcəkdir. Amma təəssüflər olsun ki, bu belə, həmişə belə olmur. Bir də vətəndaşlar arasında belə bir düşüncə var ki, təyər mən vaksinasiya olunmuşam, maska taxmağa ehtiyac yoxdur. Vaksinasiya olunmaq elə hər şeyin bitdiyi mənasına mı gəlir? Yəni, artıq maskadan azadam. Bilirsiniz, birincisi, vaksinasiya olunmuş şəxs bilməlidir ki, yalnız ikinci dozanı aldıqdan bir müddət sonra, bu müddət fərqlidir, yəni bu iki həftə də ola bilər, bundan da uzun müddət ola bilər, yalnız ondan sonra qoruyucu titrlər əmələ gəlir. İkincisi, immun sistem fərdi reaksiya verir. Məsəl üçün, yaşlı insanlarda immun sistem zəif olduğuna görə, ola bilər ki, o immun titrlərinin əmələ gəlməsi gecikə bilər, az ola bilər, yəni yetərli olmaya bilər və təsadüfü deyir ki, peyvənd 100% bizi qorumur. Yəni, hansı insanlar, hətta peyvənd olunsalar belə, yenə də bu həssaslıq saxlanılır. Və üstəgəl, müxtəlif mutasiya olunmuş variantlar, hansı ki, müəyyən mənada, belə deyək ki, bizdə olan antitellərdən yayına bilərlər. Yəni, belə bir ehtimallar var ən azı. Ona görə də doğrusu odur ki, biz öz həyat tərzimizi, yəni bu pandemiyanın əvvəlindən ki, bizə nələr deyilmişdi, yəni maska geymək, gigiyena qaydalarına əməl eləmək, məsafə saxlamaq, baxmayaraq ki, biz peyvənd olunmuşuq, yenə də biz bunu gözləyək, hər ehtimala qarşı yəni gözləyək və belə olan halda bir tərəfdən peyvənd, onun yaratdığı immunitet, digər tərəfdən bu tədbirlər olması təbii ki, bunu yoluxmanı minimallaşdırmağa gətirib çıxarda bilər. Yəni, mən hesab edirəm ki, heç bir insan arxayınlaşmalı deyil. Arxayınlaşma o zaman olacaqdır ki, yoluxma hallarının sayı kəskin azalacaqdır və ümumiyyətlə bu epidemik proses qırılacaqdır. Amma buna hələ vaxt var. Yəni, bunun üçün yəni, demək istəyirəm ki, əhalinin böyük əksəriyyəti peyvənd olmalıdır. Bu peyvəndləmə, deməli, bu yaş qruplarını və s. əhatə eləməlidir və onda biz bu haqda danışa bilərik. Və bunun bariz nümunəsi kimi mən xarici dövlətlərdən İsrail dövlətini göstərmək istəyirəm və bu günləri, baxın, əhalinin sayı təxminən 9 milyon yarımdır və yoluxma halları onlarda 1 milyona yaxın, yəni bir qədər az olmuşdur. Amma bu günləri onlarda yoluxma hadisələrinin sayı 100-200 ətrafında dəyişir. Çünki əhalinin artıq yarıdan çoxu 2 dozanı almışdır və təbii ki, bu proses davam eləyir.
Yəni bu bir misaldır. İndi yəqin ki yaxın gələcəkdə belə ölkələrin sayı çox olacaq və doğrudan da bunun nə qədər effektiv olduğu, yəni bu peyvəndləmənin, kütləvi peyvəndləmənin biz bunu bu misallarda görəcək. Və mən hesab edirəm ki, insanlar da hansı ki indi tərəddüd edirlər, yəni aktiv deyirlər bu işdə. Onlar da yəni bu misalı görəndə təbii ki müraciət edəcəklər bizim bu məntəqələrə və peyvəndləmə sürəti bir qədər də artacaqdır və beləliklə biz də o istənilən nəticəni əldə edə biləcəyik. Təyyar müəllim, Azərbaycandakı sutkalıq, yoluxma sayını nəzərə alsaq, hazırki dövrdə sərt karantin rejimi Azərbaycan üçün nə dərəcədə realdır? Bilirsiniz, sərt karantin rejimi ümumiyyətlə Nazirlər Kabineti yanında operativ qərargahın səlahiyyətlərinə aid məsələdir. Və bu mütəxəssislər artıq bir ildən çoxdur ki, bu işlə məşğuldurlar. Yəni, daha doğrusu, bu müşahidələr, monitorinqlər aparılır və sadəlövlü olardı ki, düşünəydilər ki, bu yalnız yoluxma sayı ilə bağlıdır. Burada bir sıra məsələlər var, önəmli məsələlər var. Yəni, bunun tipi tərəfi var. Bunun içərisində əsas da stasionar imkanlardır, yəni ki, xəstəxanada yerlərin nə qədər dolu olmağı, intensiv terapiya bloklarında, reanimasiya şöbələrində xəstələrin nə qədər dolu olması və s. Amma bu tipi tərəfidir. Xəstələrin bundan başqa bunun iqtisadi tərəfləri də var, bilirsiniz bunu. Ona görə o qərargahda o cürdən sərtləşmə qərarları verilərkən və yumuşalma qərarları verilərkən bütün bu aspektlər ayrı-ayrı qurumların nümayəndə tərəfindən müzakirə olunur. Əgər fikir verirsə briefinglərdə hər bir qərar elan olunanda deyilir ki, bu uzun müzakirədən sonra belə bir qərar olunmuşdur. Bu günləri indi 2000 üzərindədir bu rəqəmlər və bildiyiniz kimi artıq bir aydan yuxarıdır ki, bu mənfi tendensiya davam gedir və hər şey ondan asılı olacaq ki, bu tendensiya nə qədərə qədər davam edəcək və stabilləşmə nə vaxt olacaq. Əgər doğrudan da elə bir rəqəmlər gəlib çatsa ki, həqiqətən artıq resurslar tükənir, təbii ki, burada bu qaçılmazdır, yəni bu cür tədbir qaçılmazdır. Amma nə qədər ki, bu baş verməyib, hər birimiz bunun olmaması üçün çalışmalıyıq. Bizdən asılı olan nədir? Bizdən asılı olan odur ki, qaydalara riayət eləyək və mümkün qədər təmaslardan yayınaq. Yəni, mənə lazım deyilsə, mütləq vacib deyilsə o təmas, mən ondan istifadə etməyim. Yəni, elə insanlar var ki, bəli, onlar doğrudan da evdən bayraq çıxmalıdırlar, mənə işləri görməlidirlər, bu mütləqdir. Amma digərləri var ki, bunu etməsə də olar. Gəlin o hissə ki, hansı ki bunu etməyə bilər, o biri insanlara imkan verər ki, onlar öz işlərini görsünlər. Yəni, fikrim aydındır da, demək istəyirəm ki, biz hər birimiz şüurlu buna yanaşmalıyıq və belə olan halda bu sərtləşməyə ehtiyac qalmaz. Çünki sərtləşmə tədbirləri yalnız bir dənə şeyə təsir edir, o da təmasların sıxılığına. Və biz bunu əgər əvvəlcədən özümüz bilərəkdən hər birimiz buna şüurlu yanaşaraq bunu azalda biləriksə, niyə görə biz gözləməliyik ki, bu tədbirlərə gedilsin? Məlumunuzdur ki, az qalıb artıq qarşıda bizi Ramazan bayramı gözləyir. Xalqa bununla bağlı müraciətiniz, çağırışınız necə olardı? Yəni, bu artıq inanclar məsələsidir. Yəni, oruç tutan insanlar, təbii ki, onlar, yenə də qeyd etmək istəyirəm ki, bu kütləvi hallar onsuz da qadağan olunmuşdur, bilirsiniz bu məclislərdə və s. Yəni, evdə rahat şəkildə bəli o, namazlar qılına bilər və yaxud da ki, müəyyən o Ramazan bayramı ilə bağlı o proseduraları gözləyə bilər. Yəni, burada qeyradi bir şey yoxdur. Amma toplaşmaq, iftar süfrələsi təşkil eləmək, bu yaxın qohumlar arasında, yaxın, yəni bir, belə deyək ki, balaca bir say ətrafında, yəni ailə daxilində, belə deyək ki, mümkündür. Amma böyük bir məclislər təşkil eləmək və s. belə bir ünsiyyət qurmaq, təbii ki, bu arzu olunan deyil. Çünki yenə qeyd edəmək istəyirəm ki, bu infeksiyanın əsas yoluxmasına təsir göstərən səbəb məhz o təmasların artmasıdır. Yəni, bundan çəkinmək lazımdır. İndi bu möminlər bilir ki, bu ayda hər birimiz qorunuruq, yəni ilahi tərəfindən. Yəqin hesab edirəm ki, bu bizim xalqımıza da bu ay düşərli olar və bizim yoluxma hallarımız sayıda, yəni ki, müəyyən qədər artmaz, əksinə biz onun azalmasını, yəni ən azı biz onu arzu edirik. Təşəkkür edirəm, Təyyar müəllim, bizə vaxt ayırdığınız üçün. Çox sağ olun. Buyurun.
Bəli, xatırladım ki, qonağım baş infeksionist Təyyar Eyvazov idi və Təyyar müəllimlə birgə Azərbaycanda koronavirusla bağlı son vəziyyəti şərh etdik. Bizdən isə hələlik bu qədər. Sağ olun.